Dəyərli müştərilərimiz, yeni bir ev çəkişinə gəlmişik. Evimiz yerləşir Binə qəsəbəsində 117 nömrəli məktəbə tam yaxın. Gördüyünüz kimi gözəl bax belə bir evdir. Hardasa sot yarımın içində tikilmişdir. Geniş bir padvalı var. Gördüyünüz kimi padval genişdir. 9 daş kürsülüdür dostlar. Belə bir iki maşınlıq həyəti var. Evimizin qazı, suyu, işığı hamısı daimidir. Azərsudur. Girişdə belə bir koridordur. Gördüyünüz kimi burada sanitar, geniş bir sanitar sanuzel qovşağı. Burada bir balaca mətbəxi, gördüyünüz kimi gözəl bir mətbəx. Xudmani mətbəxdir. Gördüyünüz kimi çox səliqəli. Burada evimizin bir yataq otağıdır. Geniş yataq otaqları da genişdir. Gördüyünüz kimi möhtəşəm. Burada ikinci bir yataq otağıdır. Burada ikinci bir yataq otağı. Bu da üçüncü bir qonaq otağı. Gördüyünüz kimi çox gözəl, möhtəşəm aboylarına kimi çox səliqəli, şəbəkə pəncərələrlə. Dostlar, evin real satışa çıxan qiyməti 75 min manatdır. İnşallah reallıq olsa endirim olunacaq.